Xeyir söz xeyir fikir xeyir əməl, doğru söz doğru fikir doğru əməllə. Ürəyinizdə ata günəş olsun əziz dostlar. Hər birinizi salamlayıram və ilk dəfə də olaraq bu mövzu ilə bağlı fikirlərimi səsləndirmək istəyirəm. Çünki mən uzun illər yeniləşən Azərbaycan, daha doğrusu dövlətçiliyə milli dəstək İctimai Birliyinin gənclər üzrə sədr müavini olmuşam. Və hələ o dövrdə Milli Fədaili Hərəkatı mövcud deyildi. Hardasa 2018-ci ilin iyun ayında və o dövrdə mən Yeni Azərbaycan Partiyasının üzvüydüm və təsadüfən 15 iyun Milli Qurtuluş günündə Fəxri Xiyabanda xüsusilə Nəbi Qafarovun rəhbərliyi etdiyi o zamanlar dövlətçiliyə Milli Dəstək İctimai Birliyi mövcuduydu və biz yaxın şəkildə yaxınlaşdıq və bir-birimizdən doğma olduq və dostlaşdıq. Təbii ki, ideoloji cəhətdən yox, daha çox tarixi nöqteyi nəzərdən müasir Azərbaycanın Naxçıvan Muxtar Respublikasında banisi olan Heydər Əliyevin ideoloji irsini təbliğ eləyən və bu istiqamətdə təşkilatını quran və Ədliyyə Nazirliyindən hələ o zamanlar İdeal Sülhün Təbliği Fondu idi və İdeal Sülhün Təbliği Fondunun nəzdində fəaliyyət göstərirdi və bir ay müddətində təşkilatda müəyyən rayon komitələrinin çağırılması və iclaslara dəvət olunması işinə rəhbərlik edirdim və heç də mənə elə gəlir ki, işə məsuliyyətsiz yanaşmırdım. Əksinə, rəhbərlik tərəfindən, xüsusilə Nəbi Qafarov tərəfindən çox hörmətlə qarşılandım və Azərbaycan 60% gənci olaraq bu işdə çox böyük bir təcrübə qazandım. Təşkilatçılıq baxımından, təşkilatın idarə olunması baxımından və təşkilatın nizamnaməsinin artıq mən tanış oldum və müəyyən dərəcədə təşkilatda təcrübə qazandım. Hər halda peşman deyiləm, çünki hər halda hər bir təşkilatın həm Məhəmməd Əmir Rəsulzadə ideyalarına, həm Əbülfəz Elçi bəy ideyalarına, həm də Heydər Əliyev ideyalarına xidmət edən hər hansı bir təşkilatla mənim heç bir problemim yoxdur və bu gün də yoxdur. Mən buradan açıq elan edirəm. Və bir aydan sonra bəzi təşkilat komitələrinin telefon nömrələri dəyişdirildiyinə görə təşkilatın komitələrinin üzvlərinə zəng eləyə bilmədim. Bunu mənimlə bağlı deyildi. Yəni, həmin təşkilatın komitə rəhbərlərinin Nəbi Qafarov tərəfindən dəyişdirilməsinin səbəbindən idi. Və bu, subyektiv şəkildə tənqid olundum və təşkilatdan uzaqlaşdırıldım. Əsassız şəkildə uzaqlaşdırıldım. Heç bir maddi cəhətdən yox, mənəvi cəhətdən belə bir şəkildə haqsızlığa, yəni ədalətsizliklə qarşılaşdım. Təbii ki, bunun məsuliyyətini istər-istəməz təşkilatın rəhbəri məsuliyyət daşıyır. Buna baxmayaraq, mən Nəbi Qafarovdan heç bir halda düşmənçilik mövqeyində durmadım və onun maliyyələşdiyi təşkilat olan İdeal Sülhün Təbliği Fondu ilə tanış oldum və İdeal Sülhün Təbliği Fondu bir növ Ədliyyə Nazirliyinə rəsmi olaraq qeydiyyatdan keçmiş və müəyyən dərəcədə beynəlxalq təşkilatlar tərəfindən UNESCO, ISESCO, Birləşmiş Millətlər Təşkilatı və digər humanist təşkilatlarla əlaqələr quran bir koordinasiyalı çalışan tək bir büro anlayışı ilə, düsturu ilə tək bir din və ümumiyyətlə bütün dinlərin, səmavi dinlərin, yerli dinlərin birləşdiyi bir insanşünaslıq akademiyasının yaradılması təşəbbüsünü irəli sürən çox mütərəqqi bir təşkilat oldu. Və iş elə gətirdi ki, bu təşkilatda mən İdeal Sülh Təbliği Fondunun təsisçisinin gənclər üzrə müşaviri və dövlətçiliyə onun nəzdində yaranan Dövlətçiliyə Milli Dəstək Mərkəzinin, Dövlətçiliyə Dəstək Mərkəzinin gənclər üzrə sədr müavini seçildim və o cümlədən orada mən təbii ki, Qalib Sultanlar tituluna da dəfələrlə humanist fəaliyyətlərimə görə, maarifçilik fəaliyyətimə görə mükafatlandırıldım və iş elə gətirdi ki, orada bir elan yazılmışdı, aprel ayın 17-sində. Bu elandan sonra məndə bir balaca narahatçılıq yarandı. Görək bu işə
dövlətçiliyə milli dəstək ictimai birliyi, yəni indi hal-hazırda yerləşən dövlətçiliyə milli dəstək ictimai birliyinin rəhbəri olan Nəbi Qafarovdan problemi necə olacaq? Necə münasibətləri tənzimləyəcəm? İş elə gətirdi ki, mən orada deməli həm də Qalib Sultanlar qəzetini, yəni İdeal Sülh Təbliğ Fondunun mətbuat xidmətini xüsusi müxbiri oldum və demək olar ki, vəsiqələr verildi. Eləcə də bilirsiniz ki, bundan bir ay öncə də, həmin o təşkilata qoşulmamışdan bir ay öncə də vəsiqələrlə təmin olundum. Hər halda mən heç bir halda peşmançılıq çəkmədim. İş elə gətirdi ki, noyabr ayının 8-də Şuşanın azad olunduğu gün çox sarsındırıcı xəbərlə tanış oldum. O xəbərdə İdeal Sülhün Təbliği Fondunun təsisçisi Əli Kiram Müzəffər dünyasını dəyişdi və bu məndə müəyyən dərəcədə sarsıntı yaratdı. İstənilən halda mən başsağlığı verməyi özümə borc bildim və onlara başsağlığı verdim. Hər halda bu mənim bir həyat kredomudur ki, bu təcrübələrimi, o cümlədən bundan əvvəl qoşulduğum siyasi partiyalar, Müsavat Partiyası, Ümid Partiyası, D18 Hərəkatı, Real Partiyası və ən əsası Yeni Azərbaycan Partiyasına qoşulmağım və ideoloji irslərlə, yəni Məhəmməd Əmin Rəsulzadə, Əbülfəz Elçi bəy və Heydər Əliyev irsinə malik oldum və müəyyən dərəcədə mütaliəm də oldu və təcrübəm də artdı təşkilatı idarə etmək baxımından. İş elə gətirdi ki, 2018-ci ilin avqustun 28-də mənə təklif edilən halda deməli Süleyman Gülərin Bursa il başkanı seçildi və həmin dövrdə Attila Seller tərəfindən təşkilata rəhbərlik etmək təklif edildi və təşkilatın proqramını, nizamnaməsini hazırlamış oldu. Və Öztürk Partiyasını məhz 2019-cu ilin 2020-ci ilin daha da 19-cu ilin dekabr ayında partiyanı tərk eləməli oldum. Çünki yeni bir təşkilatın, yəni 1905-ci ildə yaradılan, hal-hazırda üzv olduğum təhsil şöbəsinin sədri olduğum Milli Fədalə Hərəkatına qoşuldum. Və Milli Fədalə Hərəkatına qoşulduğum andan etibarən mənim üçün yeni bir qapı, yeni bir mərhələ açıldı. Artıq partiyaçılıqdan uzaq və partiya maraqlarından uzaq, dövlətçilik maraqlarına və konstitusional maraqlarına xidmət edən bir təşkilat nümayəndəsi çevrildim. Bu mənim üçün bir həyatın yeni bir mərhələsi, həyatın yeni bir cığırı oldu. Və mən belə bir əqidə, belə bir əxlaq kodeksi seçdim ki, öz yoldaşlarımı və bugünə qədər mənə dəstək vermiş, mənə köməklik eləmiş insanları heç bir halda satmayacağam. Bu mənim əqidəmi və bu mənim sağlam düşüncəmi və dostluğumu bundan əvvəlki insanların, yəni dostluq elədiyim insanların əlaqələrimi pozmamağımı şərait yaratdı. Və iş elə gətirdi ki, mən İdeal Sülhün Təbliği Fondunun yəni Dövlətçiliyə Dəstək Mərkəzinin və Qalib Sultanlar qəzetinin müxbiri olsam da əlavə iş yerində Azərbaycan Dövlət Nəşriyyatında daha bir qəzetin Qalib Sultanlardan fərqli sırf təbii ki ictimai, sosial və aktual mövzuları və siyasi mövzuları müzakirə edəcək bir qəzetdə Hakimiyyət və Xalq qəzetində çalışmağa qərara gəldim və orada da bir ay müddətində çalışdım. Və çox sevindirici haldır ki, mən hər bir təşkilatda bir ay müddətində və yaxud da 6 ay müddətində təşkilatlarda, partiyalarda fəaliyyət sürdürə bildim. Çünki bilirsiniz, Azərbaycanın 60% gəncliyini bütün təşkilatlarda, bütün partiyalarda müəyyən dərəcədə məhdudiyyətlər və müəyyən dərəcədə sərhəd qoyulur və bilmirəm bu sərhəd nədən irəli gəlir və görünür ki, keçmiş SSR-də yetişmiş bir nəsil və o təfəkkür yiyələri gənclərimizə heç bir halda tribun açmaq, tribuna vermək imkanları yoxdur. Baxmayaraq ki, mən 2018-ci ilin iyun ayından 2017-ci ilin iyun ayından iyul ayından 2018-ci ilin iyun ayının 15-nə qədər
Yeni Azərbaycan Partiyasına qoşuldum və daha doğrusu 2018-ci ilin üzr istəyirəm. Uzun müddət Yeni Azərbaycan Partiyasında, hətta sosial-iqtisadi kollecində və Sabunçu Gənclər Evində Məlim Tolerant Vətənin mövzusunda təlim keçirə biləcək qədər bir təşəbbüsüm oldu. Və çox sevindirici haldır ki, Yeni Azərbaycan Partiyası mənə bu tribunanı verdi. Çox təəssüflər olsun ki, bundan əvvəl üzv olduğum partiyaların heç biri mənə bu tribunanı vermək istəmədi. Yəni, bu baxımdan iqtidar yönümlü bir mövqedə çıxış eləməyim kimi təqdim olunsa da, əslində mən etatizm ideologiyasına, etatizm prinsiplərinə uyğun hərəkət elədim. Və xüsusilə o zamanlar 2012-ci ildən yaradılan Milli Fikir Mərkəzinə və Kitabistan Nəşriyyatına və Etatizm Akademiyasına müəyyən dərəcədə tədbirlərində fəal şəkildə iştirak elədim və orada da müəyyən dərəcədə fəallığımla və diskussiyalara açıq olmağımla onlarla yaxşı münasibətlərimi və dostluqlarımı qurmuş oldum və bu gün də onlarla çox yaxşı və bərabər hüquqlu münasibətlərim var. Hər halda hesab edirəm ki, müəyyən dərəcədə mənim həyatım, keçmiş-keçli həyatım çətinliklərlə dolu bir həyatı sürdürdüm və heç də peşman deyiləm və bu gün də fəxrlə deyə bilərəm ki, mənim üzv olduğum partiyalar və üzv olduğum təşkilatlar mənim inkişafımı və Milli Fədalə Hərəkatına gedən yolumu açdı. Yəni, bir növ Milli Fədalə Hərəkatı bu istiqamətdə mənə bir təcrübə qazandırmış oldu və təşkilatı idarəçiliyində hər halda bərabər hüquqlu və fürsətlər pəncərəsini açmış oldu və burada mən Milli Fədalə Hərəkatının rəhbəri, sədri Fuad Muradova dərin təşəkkürümü bildirirəm. Çünki həqiqətən Milli Fədalə Hərəkatı bir ailəni qazandırdı və bir kollektivi qazandırdı və burada hər halda